Baxışımız devam edir. Osmanlı dövlətinin parçalandığı bir dövrdə milli dəyərləri qorumaq arzusunda olan bir qrup ziyalı tərəfindən İstanbulda qurulmuş Türk Ocaqları Təşkilatının düz 100 ili tamam olur. Türk Ocaqlarının yaranmasında Azərbaycanlılar, Kırım Tatarları və digər türk dilli xalqlar da rol oynayıb. Bakıda Türk Ocaqları Təşkilatının 100 illiyi silsilə tədbirlər qeyd olunur. Türk Ocaqları Türk tarixinin ən çətin dövründə 600 illik Osmanlı dövlətinin parçalandığı bir dövrdə milli dəyərləri qorumaq arzusunda olan bir qrup ziyalı tərəfindən İstanbulda qurulub. Bir əsrlik tarixində təşkilatın fəaliyyətində təkcə Anadolu türklər deyil, Azərbaycanlılar həmçinin Orta Asiyada yaşayan türklər də iştirak edib. Türk Ocaqlarının yaranmasının 100 ilinə həsr olmuş növbəti tədbir Qafqaz Universitetində keçirilib. Konfransda təşkilatın Osmanlıdan sonra bölgədə milli türk dəyərlərinin qorunmasındakı əhəmiyyətindən danışılıb. Azərbaycan türkləri, Azərbaycan insanı türk dünyasının hər zaman birliyi, bərabərliyi üçün böyük addımlar atıblar. Onun böyük aydınları bu istiqamətdə əllərindən gələn ediblər. Ona görə də türk ocaqlarının 100 illiyini keçirmək, Türkiyə ilə bərabər Azərbaycanın buna ev sahibliyi etməsi çox önəmli hadisədir. Bizim fikirlərimizi ifadə etməmiz, geçmişte hayal kurup gerçekleştirdiğimiz hususları ifade etmemiz ve onlara bugün hayal kurun ve o hayalinizin peşinden koşun mutlaka gerçekleştirir ifadesini söylememiz gerçekten çok önemliydi. Bugün de bu vesileyle bir araya geldik. Tedbirde Türkiye'den gelmiş ziyalı ve siyasi kadimler heyeti ve jurnalist iştirak edirlər. Çıxış edənlər Türk Ocaqlarının faaliyeti, onun inkişafı istiqamətləri barədə fikirlərini bildiriblər. Askeri bir ittifak değil, kültürel bir bütünlük. Kardeşliğin bütünlüğü. O bakımdan Türk dünyası bu bölgeye huzur ve barış getiren bir birlik. Ben bu birlik için herkesin katkıda bulunmasını bekliyorum. Türk Ocakları ilk kez yurt dışında, yani Türkiye'den hariçte bir toplantı yapıyor. O birinci defa yapıyor. Ve şunu da söyleyelim ki bunu da Kafkas Üniversitesi'nde yapıyor. Bildiğiniz üzere Kafkas Üniversitesi de Türkiye-Azerbaycan alakalarını güçlendirmek için kurulmuş bir üniversitedir.